Herkese salam dostlar, kanalıma hoş geldiniz. Bugün sizlere çok tadlı, tez hazırlayabileceğiniz yuxa salatının reseptini paylaşıram. Buyurun başlayaq. Bize lazım olacaq 4 ədəd böyük lavaş, 2 ədəd kök, qaynadıb rəndənin iri gözündən keçirtdim, 200 gram toyuq filesi, yarım banka qarğıdalı konservası, 3 ədəd yumurta, xırda-xırda doğradım, mayonez və duzlu xiyar. Zövqə görə biraz şüt və biraz geçniş xırda-xırda doğrayıb əlavə edə bilərsiniz. İlk öncə 2 ədəd lavaşı üst-üstə qoyub üzərinə mayonez çəkirəm. Sonra isə kökü əlavə edib hər tərəfə yaxşıca yayıram. Zövqə görə üzərinə duz və istiot əlavə edirəm. Biraz da duzlu xiyar rəndədən keçirib əlavə edirəm. Sonra isə üzərinə lavaş qoyub hər tərəfinə yaxşıca mayonez çəkirəm. Fileni əlavə edib hər tərəfə yayıram. Üzərinə duz, istiot və duzlu xiyar əlavə edirəm. Bu qayda ilə bütün ərzaqları əlavə edib salatı hazırlayıram. Yumurtanı əlavə etdikdən sonra üzərinə qarğıdalını da əlavə edirəm. Və təkrar duz, istiot və duzlu xiyar əlavə edirəm. İndi isə salatı rulet formasında bükürəm. Salatı streç filmə büküb 4-5 saatlıq soyuducuya qoyuram. Salat hazırdır. Üzərinə biraz mayonez çəkib zövqə görə bəzəyirəm. Hazırlayan hər kəsə nuş olsun. Kanalıma abunə olub videoları bəyənməyi, fikirlərinizi rəy bölməsində mənimlə paylaşmağı unutmayın. Hələlik.